Hamıya salam, sizinləm Onurxan. Dostlar, bugün BMW festivalına gedirik. Bəli dostlar, gəlib çatmışam festivala. İndi orada olan maşınları sizə göstərəcəm, amma mikrofonda mahnı qoyacağam, çünki elə daha gözəl görsənir. Feed the poor till they are never rich no more. Bəli dostlar, festivalda olan maşınların bəzi hissəsini gördünüz, bundan sonra qalanlarını da görəcəksiniz. Dostlar, təəssüf ki, orada olduğum zaman, yəni səs, necə deyim, öz səsimi yazmamışam, çünki hava biraz küləkli idi, səs yazdığım zaman çox güclü xışıltı ilə üzləşirdim. Nə qədər eləsəm də həmin səsi təmizləyə bilmədim, ona görə indi kadrın arxasından danışacağım. Dostlar, orada nə gördüm? Əvvəlcə getdiyim maşınlar bir sərgi formasında orada düzülmüşdü. Bütün maşınlara baxdıq, maşınların sahibinə sual verdik. Ondan başqa dostlar, bəzi youtuberlar gördüm orada. Gördüyüm youtuberlardan biri Fəxri Əsədov idi, öz mandarini ilə gəlmişdi, şəkildə çəkilmişəm maşından. Fəxrinin yanında o qədər adam var ki, heç Fəxriyə yaxınlaşmaq olmadı. Mən də dedim ki, yəqin birazdan vaxt olar, yaxınlaşıram, amma yəni, yenə də vaxt olmadı. Ondan başqa dostlar, Nihad Əliyev gördüm, keçən ilkinə nisbətən bu il vaxtında gəlmişdi festivala. Ondan sonra dostlar, bir drift yarışı oldu, drift yarışında qalibi Elvin oldu. Hal-hazırda həmin kadrları görürsünüz. Və
Driftdə səhv eləmirəmsə 6 və yaxud 7 dənə maşın iştirak edirdi. O da çox əyləncəli oldu. Nəsə dostlar, sizi çox yubatmayayım, qaldığımız yerdən davam eləyək. Show you Messi.
gel lemon. Bəli dostlar, artıq axşam üçürdü və evə qayıtmalı idim, çünki biraz da gec olsaydı evə qayıda bilməyəcəkdim, çünki avtobus olmayacaqdı. Drift yarışından sonra biraz daha gəzdim, biraz daha maşınların şəklini çəkdim, ondan sonra isə evə yollandım. Bəli dostlar, evə qayıtdım. Bəli dostlar, və beləcə BMW festivalında olan gəzintimiz sona çatdı. Sağ olun, salamat qalın, kanala abunə olmağı, videoya like atmağı unutmayın. Görüşənə dək, bye bye.